uyğunluğu müəyyən edin. Sultan Süleyman Qanuni, Şah 1. Təhmasib, Şah 1. Abbas. Deməli, cavablara bax. Böyük sürgün siyasəti. Osmanlı ərazisinə 4 istiqamətdə yürüyüş etmiş Səfəvi şahı, Azərbaycana 4 dəfə yürüyüş etmiş Osmanlı sultanı, hərbi inzibatçılığa keçirmiş Səfəvi şahı, Çaldıran döyüşündə məğlub olmuş Səfəvi şahı. Sultan Süleyman Qanuni, doğrudan da Azərbaycana 4 dəfə yürüyüş etmiş yeganə Sultan Süleyman Qanuni olub. O 4-cü yürüyüşə hətta Naxçıvandan geri qayıdır. Beləliklə 1 C Şah Təhmasib B Osmanlı ərazisində 4 istiqamətdə yürüş etmiş Səfəvi Şah Təhmasib 1552-ci ildə olub bir yürüyüş. Vandı, Qarsdı, Bitlisdi, Ərdişdi o yerlər dağıdır. Deməli 2 B sonra Şah 1-ci Abbas A variantı böyük sürgün siyasəti təxminən 1604-cü ilə düşür. Sonra D variantı hərbi inzibatçılığa keçmiş Səfəvi şahdır. A D isə Şah Abbasa aiddir. İndi baxırıq biz burada testə. 1C, 2B, 3AD.